Yalnız Ulu Öndər Heydər Əliyevin səyi nəticəsində Aqil Azərbaycana geri qaytarılır. Hadisədən bir il sonra kəşfiyyat dəstəsinin üzvləri ümummilli lider Heydər Əliyev tərəfindən Azərbaycan bayrağı ordeni ilə təltif edilir. İstər birinci, istərsə də ikinci Qarabağ müharibəsi iştirakçılarının rifahı hər zaman dövlətin prioritet istiqamətlərindəndir. Vətən müharibəsi iştirakçılarının, şəhid ailələri və qazilərin müalicə və digər sosial problemlərinin həlli istiqamətində daim addımlar atılır. Prezident Ali Başkomandan İlham Əliyevin həyata keçirdiyi siyasətin təməlində Azərbaycan vətəndaşı dayanır. Qarabağ əliləri, müharibə veteranları, şəhid ailələri, onlar böyük diqqətə layiqdirlər və Azərbaycan dövləti əlindən gələn edir və edəcək ki, sizin həyat səviyyənizi yaxşılaşdırsın. Sizin bütün məişət problemləriniz həll olunmalıdır. Sizin gözəl məişət şəraitiniz olmalıdır, gözəl evlər olmalıdır. Və belə evlərin ikincisi Azərbaycanda çox geniş müsət alır. Demək olar ki, ölkəmizin bütün bölgələrində belə gözəl binalar tikilir, onların keyfiyyəti də yaxşıdır. Əminəm ki, siz burada yaxşı yaşayacaqsınız, xoşbaxt yaşayacaqsınız. Bir də demək istəyirəm ki, siz buna layiqsiniz. Siz vətən uğrunda döyüşmüşsünüz, yaralanmışsınız, şəhid vermişsiniz. Və bu işdə sizin qəhrəmanlığınız Azərbaycan dövləti tərəfindən layiqincə qiymətləndirilir. Leyla Abbasova, Qəhrəman Məmmədov, ATV Xəbər.